Zaqatala rayon polis şöbəsinə rayon ərazisində yerləşən iki fərdi yaşayış evində karantin qaydalarının pozularaq gizli nişan mərasimlərinin keçirilməsi barədə məlumat daxil olub. Həmin məlumat əsasında polis əməkdaşları şəhər sakini Firəngiz Məmmədovaya və rayonun Danaçı kənd sakini Rauf Əliyevə məxsus evlərə gəliblər. Həmin ünvanların hər birində 20-dən artıq şəxsin bir yerə toplaşaraq karantin qaydalarını pozduqları aşkar edilib. Ev sahibləri və məclisi təşkil edənlər polis şöbəsinə dəvət edilib. Onlara ölkədə elan edilən karantin rejiminin tələb və qaydaları izah olunub. Həmin şəxslər barəsində İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə protokol tərtib edilərək hər biri 200 manat məbləğində cərimələnib. Minayə Zamanova, İlkin Akif, Baku TV, Zaqatala.